nefrində Natiq Nailoğludur. Bəli, İstanbul boğazı hərəkətli olduğu kimi Türkiyənin gündəmi də hərəkətlidir və demək olar ki, gündəm mövzusu hər an, hər saat yenilənir. Və bir son dəqiqə məlumatı var. Elə biz ötən günlərdə də birbaşa bağlantılarımızda Türkiyədən bildirmişdik ki, Türkiyə həm daxildə, həm də sərhədlərindən kənar, yəni Suriya və İraqın şimalında terrorçulara qarşı əməliyyatlarını davam etdirir. Bir neçə gün bundan öncə də rəsmi olaraq Türkiyə tərəfi açıqlamışdı ki, məhz deməli PKK, IŞİD və FETÖ-yə qarşı əməliyyatlarını davam etdirəcək. PKK-ya qarşı əməliyyatlar gedir. Artıq Pəncə-3 əməliyyatları davam edir və bununla da bağlı son məlumatlar var. Onu da diqqətinizə çatdıracağım. IŞİD-ə qarşı da əməliyyatlar gedir. Suriya sərhəddində deməli güvənli bölgə adlandırılan əraziyə artıq bugün gün ərzində də xəbər verdiyimiz kimi Türkiyənin zirehli texnikaları yer edilib və qeyd edim ki, az öncə belə bir xəbər gəldi ki, FETÖ-nun çox önəmli adlarından biri söhbət Rəşad Nazmi Oraldan gedir ki, bax bu, yəni FETÖ-nun çox önəmli şəxslərindən biri saxlanılıb və deməli kəşfiyyat və təhlükəsizlik hələlik bu barədə tam olaraq məlumatları açıqlanmır. Yalnız bu məlumat var ki, FETÖ-yə qarşı da əməliyyat keçirilib və bu, yəni Rəşad Nazmi Oral adlı şəxs saxlanılıb. Bundan başqa Türkiyə Prezidenti bugün deməli Malazgirt zəfərinin 948-ci il dönümü münasibəti ilə keçirilən tədbirdə də bildirmişdi ki, daxildə və xaricdə terrorçuların son ona qədər getməkdə davam eləyəcəyik. Bu bir anons idi və bildirmişdi ki, İdlib-də müəyyən sıxıntılar var və bununla bağlı sabah, yəni 27 avqust tarixində Moskvaya səfəri zamanı mütləq şəkildə Vladimir Putinlə danışacaq. Yeri gəlmişkən artıq Türkiyə mətbuatı sabahki görüşlə bağlı yazmağa başlayıb və müəyyən məsələlər müzakirə edilir. Bundan başqa qeyd edeyim ki, S-400 məsələsi diqqət mərkəzindədir. Hansı ki, S-400 məsələsi Rusiya ilə Türkiyə arasında baş verən anlaşmadan sonra və S-400 raketlərinin Türkiyəyə gətirilməsindən sonra, yəni Türkiyənin bu raketləri təhvil almasından sonra birinci mərhələdə Amerika Birləşmiş Ştatları ilə müəyyən problemlər yaranmışdı və Türkiyənin müdafiə naziri Hulusi Akar bildirdi ki, deməli artıq S-400 kompleksinin daşınmasına başlanılacaq sabahdan etibarən. Və ötən gecə Türkiyə üçün də önəmli bir hadisə baş verdi. Amma bu önəmli hadisəyə keçməzdən öncə qeyd edeyim ki, bu birbaşa bağlıdır. Amerika Birləşmiş Ştatları ilə Çin arasında baş verən iqtisadi gərginliklə əlaqəlidir. Söhbət təbii ki, lirənin kursundan gedir. Lirənin dollara nisbətdə səviyyəsindən gedir ki, ötən gecə bir anlıq dollar, deməli 6 lirə 40 kuruşa qədər qalxdı. Və təbii ki, bu məsələ gündəmi zəbt etdi, baxmayaraq ki, dollar ani qalxdığı kimi də ani inişini etdi. Məhz bu məsələ ilə bağlı Bilgi Universitetinin iqtisadçı mütəxəssisini, iqtisadçı ekspert Murad Salmanı danışdırdıq və o bizə ümumiyyətlə geopolitik risklərin, Amerika Birləşmiş Ştatları ilə Çin arasında olan problemlərin və İdlib məsələsinin deməli lirə üçün yarada biləcəyi təhlükədən danışdı. Murad Salmanı eşidək. Lirayı etkileyebilecek iki tane gelişme var. Birisi içeride, birisi dışarıdan. İşte içerideki gelişmeler daha çok iş politika, dış politika ile ilgili gelişmeler olabiliyor. Bunu geçmişte de gördük, özellikle seçim dönemlerinde. Bir de dış etkenler var. Bu da özellikle son günlerde gördüğümüz evet, Çin arasındaki yaşanan ticaret savaşları aslında sadece Türkiye'yi değil bütün dünyayı etkiliyor. Fakat biz CDS olarak baktığımız 5 yıllık risk primimiz şu anda 400'ün hala üstünde. Hani bize benzer ülkelere baktığımızda bizden çok daha kötüsü Arjantin de var. Ama bizden çok daha iyi olan ülkeler de var. 200-250 baz puan gibi. Biz şu anda riskli ülkeler kategorisindeyiz. Dışarıda olan herhangi bir olumsuz gelişme Türkiye'de negatif etkiliyor. Ya dün gece yaşanan hareket aslında düşük hacimli piyasalar, Asya piyasalarında yani 10 dakika
dakikalık süren bir hareket. Bir alıcı gelip çok fazla satıcı olmadığı için piyasa emri verdi ve bütün satışları taramış oldu. Kur da 6.34'e kadar yükseldi. Zaten sabah tekrar 5.80'lere düştüğünü gördük. Cuma günü de 5.75'ten kapatmıştı. Yani şu anda dün gece yaşananlar daha önceden yaşanmıştır. Böyle aşırı alımlar geldiği zaman ya da büyük bir alım geldiği zaman sığ piyasada, yani düşük hacimli piyasada bu tür hareketleri görebiliyoruz. Şu anda dolar TL 5.80 civarında, 5.84, 85, 86 oralarda çok önemli bir direnç var. Ondan sonrası da 6 gözüküyor. Aşağı tarafta 5.50, 5.55 gibi bir destek var. Lirayı etkileyebilecek dış gelişmeler var ve bunlar tabi arasında Suriye. Suriye ile ilgili tabi operasyon olsa da Amerikan Birleşik Devletleri ile birlikte olduğu takdirde piyasada çok fazla etkileyeceğini düşünmüyorum ama ABD ile olan ilişkiler negatife dönerse, ki bunu geçen sene yaşadık ve Rahip Brunson nedeniyle Türk lirasının %50 değer kaybettiğini gördük bir ay içerisinde. Yani Amerika Birleşik Devletleri ile olan ilişkiler eğer bozulmazsa operasyon piyasaları çok fazla etkilemez. Bəli, bugün Birleşmiş Ştatlar Prezidenti Donald Trump'ın Çin'e dair verdiği açıklama ki Çin'le ümumilikdə məsələləri müzakirə etməyə çalışacaq. Bu məsələ dünyada olan iqtisadçıları biraz nikbin olmağa məcbur etdiyi kimi Türkiyədə də iqtisadçılar düşünürlər ki, bu məsələ tezliklə öz həllini tapacaq. Qeyd edim ki, ümumilikdə deməli Amerika Birleşmiş Ştatları ilə Çin arasında olan bu gərgin iqtisadi münasibətlər bütün dünyada olduğu kimi elə Türkiyədə də qızılın qiymətinə də öz təsirini göstərib. Belə Türkiyədə gündəmi izləyirik. Türkiyədən ən son xəbərləri məhz Real TV-nin Türkiyə bürosundan ala bilərsiniz. Bütün dünyanın gündəmini də Real TV izləyir. Ona görə də bütün dünyanın gündəmindən və Azərbaycanın gündəmindən xəbərdar olmaq üçün Real TV-ni izləməkdə davam edirik.